Xasta vaxtı aramadı bircə yol. Şad günümü sorana bax, sorana. Qəm üstümə dağ aşırıb sıxanda qaçıb gendə durana bax, durana. Yalan getməz bircə addım düz ilə. Əlvan ipək eyni olmaz bez ilə. Güllə nədir? Ondan betər söz ilə ürəyimi qırana bax, qırana. Çox öyündü dumanıyla, çəniyle, çəməniyle, sümbülüyle, dəniyle. Ölənə dək düzələn döl onuyla, qəlbimdəki borana bax, borana. Ey sən aşmaz yollarını düz edən, nakişidir dostdan dosta söz edən, üzə gülüb arxasıca göz edən, insanlığı yorana bax, yorana. Xəstə vaxtı aramadı bircə yol. Şad günümü sorana bak, sorana. Ruslan Sərkəroğlu yazır ki, ey sən, fikir eyləmə, həyat belədir. Yalan dünya insan üçün tələdir. Fələk məni qəm bezi ilə bələdir. Gözlərimdə borana bak, borana. Uzaq olan səndən uzaq qalacaq. Kim nə isə öz payını alacaq. Allah özü sənə kömək olacaq, başın üstə durana bax, durana. Yaxşı düşün, yaxşı işlər fikr elə. Dua elə, gecə gündüz zikr elə. Bu gün üçün sən Allaha şükr elə. Axşam səhər Qurana bax, Qurana. Sərkəroğlu sözün deyir naşıya, kişi gərək yaxşı adı daşıya. Yaxşı dostlar ürəklərdə yaşaya. Sən sinəmdə vurana bax, vurana. Ey sən fikr eləmə, həyat belədir. Yalan dünya insan üçün tələdir. Fələk məni qəm bezi ilə bələdir. Gözlərimdə borana bax, borana. Allah özü sənə kömək olacaq. Başın üstə durana bax, durana.